Yaşlandıqca eşitmə teyfimizin sərhədləri kiçilir. Gəlin görək bu səslərin neçəsini eşidə bilərsiniz. Başqa sözlə, qulaqlarınız neçə yaşında? Yaxşı, 8000 Hz eşidə bilirsinizsə, deməli həm yaşayırsınız, həm də qulaqlarınız sağlamdır. Amma gəlin frekansı biraz daha yüksəldək. Nə qədər yüksək eşidə bilirsiniz? Bütün bu frekansları eşidə bilirsinizsə, möhtəmələn 20 yaşın altındasınız. Ancaq bu, qiyamətə qədər sürməyəcək. Qaraciyər və dəri kimi orqanlardan fərqli olaraq, iç qulaq özünü yeniləyə bilməz. Qulağınızda qıllı hüceyrə adlanan minlərcə cıqqılı sinir hüceyrəsi var. Bunların işi fərqli frekansları algılamaq və təhlil edilmək üçün beynə siqnal yollamaqdır. Ancaq siz yaşlandıqca bu hüceyrələr sürəkli yüksək səs və noiza məruz qalaraq sınıb, əyilib və ya pozulurlar. Elə də nədən ilk başda yüksək frekanslar var? Belə çıxır ki, səs dalğaları ilə ilk olaraq yüksək frekanslara köklənmiş olan qıllar qarşılaşırlar. Bunun sonucunda isə daha çox basqıya məruz qalıb, daha erkən aradan gedirlər. Elə buna görə də yaşlandıqca yüksək frekansları daha çətinliklə eşidirsiniz.